Öz əksini kamerada ilk dəfə görən Afrikalı balaca qızın video görüntüləri sosial mediada maraqla izlənib. Afrika səyahəti zamanı məsum uşağın çaşqınlıq dolu təbəssümünü yaddaşlara Türkiyəli məşhur bloger Hamza Aydın həkk edib. İzləyicilərin reaksiyasını görən bloger, uşaq güləndə siz də gülürsünüz və bu sizə xoş təsir bağışlayır. Çünki bu gülüşün süni deyil, həqiqi olduğunu bilirsiniz deyə həmin görüntülərə münasibət bildirib. Onun sözlərində danılmaz həqiqət var. Özünü ilk dəfə görməyin xoşbəxtliyini yaşayan balaca qız o qədər səmimi gülümsüyür ki, sanki dünyada bundan böyük sevinç ola bilməz. Qızcığa saf təbəssümü ilə insanlığa bir dərs verdi. Bəlkə də həyatın mənası da elə budur. Kiçik hadisələrdən xoşbəxt olmağı bacarmaq.